Şimali Asetya'da bir neçə yüz min adam karantina etiraz aksiyasına katılıb. Etirazçılar iş yerlerini itirmelerinden narazıdırlar. Xəstələnənlərin sayı ilə bağlı yetərli məlumat verilmir. Etirazçılar Şimali Asetiya hökumətinin binasına qədər irəliləyir. Və Respublikanın rəhbəri Vyacheslav Bitarovun istifasını tələb ediblər. Bitarov etirazçıların qarşısına çıxdı. Etirazçılarla dil tapmaq mümkün olmayıb. Təşəbbüs qrupu bölgənin rəhbərliyi ilə bir daha görüşməli olacaq. Создаются рабочие группы, примерно 15-20 человек, и все люди будут записываться, обсуждать, кому какая помощь нужна в связи с коронавирусом. Dünyanın müxtəlif ölkələrində karantina qarşı vətəndaşlar etiraz edir. Tibb işçisi təcridə qarşı çıxan qadının yolunu kəsib. Man kann ständig über alle möglichen Sachen nachdenken, sich verrückt machen lassen, aber letzten Endes der Placebo-Effekt des sich verrückt machen lassens ist viel schlimmer meiner Meinung nach. Das eigentliche Ansteckende gerade ist die Angst und nicht der Virus. De Covid defendendo meu país. Morro de Covid defendendo meu país. Temos que trabalhar com responsabilidade. Saúde, saúde e economia. O povo não pode morrer de fome. Etirazçılara Brazilya'nın prezidenti Jair Bolsonaro da qoşuldu. Acredito no Brasil. O karantinin yumşaldılmasını ve sərhədlərin açılmasını istəyir. Thank you.